tek yaşayıram. Karantin rejimi tətbiq edilənden sonra evimde çalışan köməkçim gələ bilməyib. Elə o gündən başlayaraq evin bütün işleriyle özüm məşğul oluram. Fikirləşdim ki, kimdən artıqam. Yemək pişirdim, təmizlik işlerini gördüm. Bundan çox böyük əzz aldım. Eyvanımda çoxlu güllərim var. Onları suladım, torpağını yenilədim. Bir sözlə onlara da zaman ayırdım. Artıq izlədiyim filmlerin də məzmunu mənim üçün dəyişdi. Karantin rejimində yalnız müsbət əhval bəxş edən filmlərə baxmağa başlamışam. Oxuaz xəbər verir ki, bunu məşhur teleaparıcı Nərgiz Cəllova, əməkdar artist Bəhram Bağırzadənin Instagram hesabında açdığı canlı yayımın qonağı olarkən dilə gətirib. Cəllova karantinin insanları agresivləşdirdiyini söyləyib, onları xoşniyyətli olmağa səsləyib. Daha ətraflı Oxuazın təqdim etdiyi növbəti materialdır.